musiqi ustaları təşrif buyururlar. Biz bugün birlikdə Azərbaycan Respublikası əməkdar artisti Gülistan xanım Əliyeva və Beynəlxalq Buğda müsabiqəsinin qalibi Ehtiram Hüseynovu birlikdə dinləyəcəyik. Onların Respublikan əməkdar artisti Tayzər Malik Mansurovun bədii rəhbəri olduğu ansamblı müşahidə edəcəkdir. Kəmançada çalacaq Respublikan əməkdar artisti Elşan Mansurov, Nağarada Kamran Kərimov, Qarmanesa Amar Muftulayev, Sintizatorda Oruc Urucu. Biz değerli ansambl ustalarımız